Salam əziz Azərbaycan xalqı, sənəm dəyərli Azərbaycanlılar. Mən deməli təcili olaraq bir qısa videoyla qarşınıza çıxacağım. Deməli dostlar, mənə gələn məlumata görə, yəni aldığım gizli mənbələrdən olan məlumata görə İlham Əliyev dostlar, diqqətlə qulaq asın. Bu diktator oğru İlham Əliyev hakimiyyətdə qalmaq üçün hər il Putinə deməli 400 milyon dolar pul ödəyir. Düşünürsünüzmü əziz Azərbaycanlılar, əziz Azərbaycan xalqı? İlham Əliyev o hakimiyyətdə qalmaq üçün hər il Putinə 400 milyon dolar pul ödəyir. Mən bilirsiniz, mənim dəfələrlə videolarımda qeyd eləmişdim ki, bilirsiniz ki, İlham Əliyev orada bir kukladır. İlham Əliyev 30 rubla ora. Onun özünü kənarda idarə edirlər. Yəni İlham Əliyevə hətta bununla bağlı sübut bir sosial şəbəkələrdə bir şəkillə paylaşmışlar. Yadınızdadırsa, əgər İlham Əliyev Putin Azərbaycana gələndə İlhamla bilmirəm, bu çoxlarının yanındadır yəqin ki, deməli Putin Azərbaycana gələndə İlhamla üzbəüz bir masada oturmuşdu. Deməli Putin'in qarşısında olan İlhamın qabağında əlində dəftər ruçka var idi. Yəni nəzərdə çatdırım ki, əziz dostlar, yəni bəlkə də bunu çoxları bilir. İlham Əliyevin özünü Putin idarə edir. İlham Əliyev ora oturduran Putindir. Yəni bunu sizə çatdırım dostlar. Bunu hətta Heydər Əliyev ölməmişdən qabaqda, deməli ətrafında o çaqqal çuqqallar var. Heydər Əliyevin gətirdiyi o çaqqal çuqqallar. O Ramiz Mehdiyevdir, nə bilim Ramin Yusubovdur. Deməli dostlar, bunlar Heydər Əliyev ölməmişdən qabaq həmin o çaqqal çuqqalları başına yığmış ki, mən ölürəm, gedirəm. Yəni siz oğluma sahib çıxın. Yəni belə bizdə bir məsəl var ya, Azərbaycanda belə bir məsəl var. Adı mənim, dadı sizin. Yəni adı İlham Əliyevin olsun, dadı sizin olsun bu ölkə. Bu ölkəni yiyin, talayın, talan edin. Yetər ki, mənim oğlum İlhama sahib çıxın. Yəni dediyim kimi dostlar, həmin başda oturan, idarə eləyən əsas funksioner Putindir ki, İlham Əliyevin özünü idarə edir. İlham Əliyevi göstərişlər verən Putindir və bunun qarşılığında da İlham Əliyev deməli hakimiyyətdə qalmaq üçün Putinə hər il 400 milyon, əziz Azərbaycan xalqı, bu rəqəm yəni kiçik bir rəqəm deyil. Yəni bu pullar xalqın pullarıdır. Bunlar hamısı xalqın boğazından kəsilmiş xalqa məxsus pullardır. Başa düşün Azərbaycan xalqı. Hər il 400 milyon dollara düşünürsünüzmü? Hər il 400 milyon dollara neçə dənə ailəni qarnını doyuzdurmaq olar? Neçə dənə xəstə uşaqlarımızı müalicə eləmək olar? Neçə dənə təhsili olmayan balalarımıza təhsil vermək olar? Neçə dənə qazimizi əməliyyat eləmək olar? Neçə dənə qazimizə protez taxıb ayağını verib, ayağına geydirib onun yerməsinə köməkli elə bilər. Düşünürsünüz, bu rəqəm elə belə rəqəmdir. Baxın, ucqar dağ kəndlərimizdə bizim çox pis vəziyyətdə, çox acınacalı vəziyyətdə bizim məktəblərimiz var. Məsələn, görürsünüz, əziz Azərbaycan xalqı, yəni nə gündə, eləcə də nə bilim, Azərbaycanın problemi bitmək bilmir. Bizim problemlər içində üzən bir xalqıq. Amma baxın, İlham Əliyevin bilirik ki, ölkəni talan edir. Əliyevlər ailəsi ölkəni talan etməklə məşğuldur. Yəni İlham Əliyevin şəxsən bu İsveçrədə deməli 136 milyard 136 milyard avro pulu var. Yəni bu offshore hesablarda olan pullardır. Yəni bu ictimaiyyətə məlum olan pullardır. İndi bunun qeyri-offshore hesablar pullar var ki, o nə qədərdir? Yəni bir daha çatdıram. Hər il baxın dostlar, İlham Əliyev hakimiyyətdə qalmaq üçün Putinə hər il 400 milyon dollar pul ödəyir. Nədir? Bu kürsüdə qalsın. Bundan əlavə də baxırsınız və görürsünüz, siz şahid olursunuz əziz Azərbaycan xalqı, əziz dostlar. İlham Əliyev hakimiyyətdə qalmaq üçün Azərbaycanda elədiyi əməllər, bu başqa, bu Putinə deməli pul ödəyir, bu başqa məsələ. O da nədən irəli gəlir? Bilirsiniz ki, Amerika son zamanlar məsələn diktatorları vurub bir-bir şeylə sıradan çıxardır. İlham Əliyevi də hakimiyyətdə qalmasına səbəb olan, İlham Əliyevi hakimiyyətdə ayaq üstə saxlayan Putindir. Yəni bilirsiniz ki, dünya devləri var ki, məsələn Amerikadır, Rusiyadır. Bunlar dünyaya nəzarət edən ölkələrdir ki, məsələn Amerikada İlhamı vura bilmir. Niyə görəmi? Çünki
İlhamın arkasında Rusya dayanır. Ona göre de İlham her il rüşvet ödəyir de belə deyim. Her gün yalanından televiziyada rüşvete korrupsiyaya karşı mübarizə aparmaqdan danışan İlham Əliyev hakimiyyətdə qalmaq üçün her il İlham deməli Putin'e 400 milyon pul ödüyor. İndi baxın aziz Azərbaycan xalqı, baxın. Yəni Azərbaycan öz ölkəmiz nə yoxsul vəziyyətdə yaşayır. Necə sürünə-sürünə bu İlham Əliyev rejimi insanları sürünməyə, yoxsulluq içində yaşamaya məcbur olur. Bəs siz nə zaman susacaqsınız, əziz Azərbaycanlılar? Nə vaxta kimi bu haqsızlığa, bu özbaşınalığa susacaqsınız? Nə vaxt siz ayağa qalxacaqsınız? Baxın, sizin boğazınızın bu xalqa məxsus pullardır. Hamısı bax, hakimiyyətdə qalmaq istəyir. İndi de İlham Əliyev görürsünüz indi polisləri çoxaltmağa çalışır. Polislərin maaşını qaldırmaq. Niyə görə? Ətrafını niyə görə gücləndirir? Gələcəkdə baş verə biləcək ona qarşı sui-qəsdin, ona qarşı çevrilişin qarşısını almaq üçün. Mən yenə də təkrar edirəm, əziz Azərbaycanlılar, xalqdan böyük qüvvəli yoxdur. Xalqın qüvvəsinin qarşısını heç kim qarşı gələ bilmir. Bunu siz dəfələrlə şahid olmaq. Çili'də, Boliviya'da gördünüz bu yaxınlarda. Yəni biz xaricdə olan siyasi faillər bu Azərbaycan xalqını oyandırmağa çalışırıq. Əlimizdə gələn məlumatları sizinlə bölüşməyə çağırırıq ki, ay millət, oyanın artıq. Kim adamınızı tanıyın. Görün ölkəni kimlər idarə edir. Düşmənlər idarə edir. Yetər artıq ay Azərbaycan xalqı. Bizim borcumuzdur bu milləti hər zaman demək, çatdırmaq, millətin gözünü açmaq. Amma siz də bir təşkilatlanın, bir ayağa qalxın, bir şey eləyin. Bu rejimdən xilas olmanın vaxtı gəlib çatıb, ay əziz Azərbaycanlılar. Nə vaxta kimi yatacağıq biz? Nə vaxta kimi İlham Əliyev rejimi bizi it yerinə, heyvan yerinə qoyacaq? Nə vaxta kimi?